Bugün Dünya Azərbaycanlılarının Həmrəyliyi günüdür və bugündən etibarən artıq bayram tətili başladı. Daxili İşlər Nazirliyi də artıq bir neçə gündür ki, bayramla bağlı pandemiya şəraitini nəzərə alınaraq vətəndaşlara xəbərdarlıq edir ki, kütləvi toplaşma bayram tətilindən istifadə etmək qadağandır, olmaz. Bəs görək vətəndaşlar bu qadağa, xəbərdarlığa məhəl qoyurmu? Ümumi vəziyyəti şəhər üzrə olan postlarda ümumi vəziyyəti şərh edəcək bizə Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin baş inspektoru Araz Əsgərli. Araz müəllim, bir daha xoş gördük. Hər vaxtınız xeyirli olsun. Gördüyünüz kimi Bakı şəhərinin ərazisində hal-hazırda kənar dairəvi yolun üzərində qurulmuş stasionar postdayıq. Hərəkət sıxlığı müşahidə olunur. Bildirmək istəyirik ki, biz artıq bir neçə gün bundan öncə də elan etmişdik ki, qeyri iş günlərində də xidmət gücləndirilmiş qaydada təşkil olunacaqdır və hal-hazırda da xidmət daxili işlər orqanlarının hərbi qulluqçuları və polis əməkdaşları tərəfindən gördüyünüz kimi postlarda xidmət təşkil olunmuşdur və şəxslərin icazələrinin olub-olmaması yoxlanılır. Biz fürsətdən istifadə edib bildirmək istəyirik ki, hal-hazırda ölkə ərazisində qeyri iş günləri olduğunu nəzərə alaraq bu fürsətdən istifadə etsinlər, izolyasiya tədbirlərini nəzərə alıb vətəndaşlarımız ünsiyyəti maksimum dərəcədə azalmasını da elə bugünkü günlərdə də daha səmərəli bir vaxtı ki, evlərində keçirsinlər. Kütləvi tədbirlərin olmayacağı artıq hər bir kəsə elan olunmuşdur. Ehtiyac zəminində hərəkət etməyi biz onlara tövsiyə edirik. Şəhər daxilində də icazələr alınarkən son dərəcədə ehtiyacın zəruriliyini nəzərə alıb yollarda hərəkət etsinlər ki, nəqliyyat axınında sıxlıq əmələ gəlməsin. Aha, bəs postlarda vəziyyət necədir? Məsələn, olduğumuz yerdən fərqli ümumi vəziyyətə baxdıqda. Ümumi vəziyyətə baxdıqda, bilirsiniz, təbii ki, iş günlərinin olmaması ilə əlaqədar olaraq hərəkət dinamikasında azalma müşahidə olunur. Amma qurulmuş postlarda yoxlamalar aparıldığı üçün müvəqqəti olaraq sıxlıqların əmələ gəlməsi də bu mümkündür. Lakin hərəkət iştirakçılarını yoxlayarkən əsasən şəxslərin icazəli olduqları müəyyən edilir. Təşəkkür edirik, sizə uğurlar arzu edirik. Çox sağ olun. Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin baş inspektoru Araz Əsgərli ilə Bakı şəhəri üzrə olan postlardakı ümumi vəziyyəti diqqətinizə çatdırdıq. Bizdən hələlik bu qədər.